Aziz dostlar, az öncə dedim ki, məşq proseslərindən Rəsul Xalıqovun kameramanlığında sizə görüntüləri təqdim etdik. Hal-hazırda ilk dəfə müsahibə alacağım şəxs Baku Sportiv U9 komandasında məşqçi olaraq uşaqlara futbolun sirlərini aşılayan, ən aşağı yaş grubunda futbolun sirlərini öz təcrübəsi ilə uşaqlara bölüşdürəcək Kənan Tərli Malak yanımıza dostlar. Malak müəllimlər söhbətlərimizə 1-2 dəqiqə çərçivəsində etməyə çalışacaq. Küləyi də nəzərə alıb biraz ucadan danışmağımız da vacibdir. Malak müəllim, xoş gördük. Çox sağ olun. Necəsiniz? Var olasınız. Baku Sport TV YouTube kanalı və Sport Plus 105 FM bərabərliyi ilə biz məşq prosesini görürük. Ən aşağı yaş qrupunda olan uşaqlarla necədir, çətindir? Məsuliyyət burada daha başqa bir cürdür. Mənim məsuliyyət əlbəttə çox böyükdür. Bunlar körpələr, bunların fundamenti güclü olmalıdır ki, gələcək futbolcu karyerası da möhkəm olsun. Ona görə biz çalışırıq futbolun əlifbasını hazırlayıb uşaqlarımıza öyrədik ki, gələcəkdə futbolcu karyerasında daha da möhkəm bir futbolculara çevrilsinlər. Hörmətli Banaq Mədəm, bəs qavramı necə uşaqlar? Qavramı uşaqdırlar da, çalışırıq əyləncə oyunları ilə, maraqlı oyunlarla. Fikir verdim bayaqlar. Yəni uşaqları əyləndirə-əyləndirə çalışırıq ki, futbolun sirlərini öyrədəsin ki, bu lap balaca yaş qrupu qalmıyor. Bunlar üçün biraz məşq prosesi biraz başqa olmalı. Çünki bunlar hələ körpədir. Gələk sevdirəsən, sevdirə-sevdirə, maraq qata-qata uşaqlar yavaş-yavaş öyrənəcək. Sizin ulamili burada çox önəmlidir. Bəli, uşaqları verilən sizin. Məşq prosesi bitib, sizi çox tutmaq istəmirəm. Son olaraq, Baku Sport TV və Sport Plus 105 evi kanalımız bərabərliyi ilə mən məşqi çəkəndə də bayaq qulaqdım. İstər Ruslan 92 marka kompleksində, istərsə də masajlı filialımızda 5-13 yaşlı uşaqlarınızı, istəyətli uşaqlarınızı futbolla alışıb yanan topla yatıb duran uşaqlarınızı yazdıra bilərsiniz. Siz bəs valideynlərə, uşaqlara nə çalış edə bilərsiniz? Buyurun gəlin. Əsas gəlsinlər, öz uşaqlarını gətirsinlər. Biz baxa, futbol sağlamlıq üçünlərdə kollektiv idman növüdür. İnşallah gəlsinlər. Biz də əlimizdən gələn eləyəcəyik ki, bu uşaqlar futbolun ən sirlərini öyrənib savadlı futbolçuları çevirilsin. Çox minnətdaram sizə. Bizə müsahibə verdiniz. Siz sağ olun. Var olun. Hər dostlar, Baku Sport TV YouTube kanalı və Sport Plus 105 FM kanalı bərabərliyi ilə Rəsul Xalqovun kameramanlığı başımıza artırmamada çalışan Anar Nəbinin çıxışıyla müsahibim Manav Kələntərinin təqdimatında onun fikir ve düşüncelerini veriyorum. Salmat kaldı. Canı azabı.